Müğənni Roza Zərgərlinin yeni paylaşımı sosial mediada səs-küyə səbəb olub. Biqaz xəbər verir ki, müğənninin Instagram hesabında yeni fotolarını paylaşıb. Sənətçi 4 müxtəlif obrazda obyektiv qarşısına keçib. Müğənni bildirib ki, karantin günlərində yeni iş təqdim etməsə də yaradıcılığı üçün bir çox layihələr planlaşdırıb. Bu sadəcə mövsümün başlanğıcıdır. Bundan sonra fotosesiyalarda maraqlı layihələr də çox olacaq. Karantində sakit oturmadım. Bütün günü yeniliklər düşünürdüm. Yeni fotosesiyam səssizliyimi pozmağım olsun. Qarşıda mahnılar və kliplər var. Həmin fotoları təqdim edirik.